Mənim adımdan səhifələr açılırdı. Mənim adımdan orada başlayırdılar, cəmaata komentlər yazırdı, fikirlər söylürdü. Məşhurlar dilə gəldi. Mənə xəbər edirlər ki, Afakas, bu sənin profilində, bizlə yazışırlar sənin adından, deyirəm, mən Facebookdə yoxam. Kimisə adı ilə açırlar, orada izləyici toplayırlar, sonra satırlar və adı dəyişilir. Sosial şəbəkədə onların ünvanına yazılan nə layiq sözlər sənət əhlini təngə gətirdi. Mənim Instagram profilim sındırılmışdı və ora çox tərbiyəsiz bir şəkil qoyulmuşdu. Çıxılmaz vəziyyətə düşüb, qəzəblənən məşhurlar ot püskürdü. Adamı niyə bəs heç kim günahlandırmır? Biz buna görə hər hansı bir orqana müraciət edə bilərikmi? Onların harayına isə qanun belə cavab verdi. Heç kim heç kimi nə şantaj edə bilməz, nə təhqir edə bilməz, nə şərəf bəlaqətini alçalda bilməz, nə də onun haqqında bilmədiyi səhv məlumatları verə bilməz. Hüquqlarını bilməyən məşhurlara vəkil Zülfiyə Bayramova qanunla belə kömək etdi. Onu tapmaq an məsələsidir. Sadəcə olaraq bir ərzə yetərlidir ki, həmin adamın kim olduğu müəyyənləşdirilsin, həmin o insan tapılsın və qanun qarşısında cavab versin. İstər sosial şəbəkədə adları açılan saxta profillər, istərsə də kiminsə ünvanına yazılan təhqir və xoşa gəlməz sözləri üçün artıq qanun qarşısında cavab veriləcək. Olmuş təhqirlə bağlı, böhtanla bağlı isə cinayət məcəlləsi ilə tənzim olunan 147 böhtan və 148 mülki qaydada da məhkəməyə həmin şəxslər barəsində iddia qaldıra bilər. Qeyd edək ki, monitor arxasında şirə dönən bəzi cəsarətli bu insanlar artıq qanundan qaça bilməyəcəklər. Çünki bəzi hüquqlarından xəbərsiz olan məşhurların artıq bu hüquqlarından xəbərləri var. Bunlar hamısı ağır cinayətlər hesab olunur. Hətta o insanlar tapılanda 3 il müddətində azadlıqdan məhrum olunur. Yəni, bu heç də yüngül cinayət deyil. Yəni, fikirləşməsinlər ki, şey, dedilər, tapdılar, ya cərimə olunacam, yəni, yox, belə deyil. Yəni, bunun həbs tərəfi var. Sağlam bir işin qulpundan yapışmayan bir insan, boş insan oturur səhərdən axşama qədər, nəsə bir rəy yazır və o insan da əlini qolunu sallayır, gəzir. Yox, bunlara qarşı mütləq tədbir görmək lazımdır ki, artıq başa düşsünlər ki, yox, bunların da hüquqları var. Biz güzəştə getdikcə bunlar biraz da qabağa gedirlər. Qanunla biz verilişində isə bu haqda daha ətraflı biləcəksiniz. Odur ki, həftənin şənbə günü saat 12:30-da diqqətiniz ATV-də olsun.